2002 ilde Barcelona Olimpiyadasından beri Tokyo Olimpiyadasına kadar bütün yarışlarda çıkışıydı. Ve kaydedim ki iki defa bu yarışlarda mükafat kazanır. Barcelona'da geçirilen yarışlarda Müstakil Devletler Birliği'nin seçme komandası heyetinde ümumi hesapta kızıl medalın sahibi olup Pekin'de geçirilen Yay Olimpiya oyunlarında ise idman gimnastikasının dayaklı tullanış yarışlarında gümüş mükafata layık görülür. Dünya şempiyatlarında 3 defa kızıl, 3 defa gümüş ve 3 defa bürünç mükafat kazanır. Onun ilk mükafatı 1991 ile tesadüf edir. O zaman Amerika Birleşmiş Ştatlarından Indianapolis şehrinde yarışları birinci yerde başa vurup ama sonuncu defa dünya şempiyatlarında bu idmançı 12 yıl bundan evvel Japonya'nın paytaxtı Tokyo'da geçirilen yarışlarda mükafatçılar sırasına çıkır ve gümüş medala layık görülür. Bildim ki bundan əlavə o indiki mövsümdə həm Kodbus, həm də Doha mərhələsində dayaqlı tullanışda bürünc medalın sahibi olub. Amma indi tir üzərində hərəkətlərə diqqət yetirək. Bəli, təbii ki, bu 47 illik təcrübə göstərir ki, o öz tarazlığını yaxşı qoruyur, ancaq bir qədər geriyə salto edərkən öz tarazlığını itirmişdi. Və indi çıxışını başa çatdırır. Zəkərim əlim, sizcə bu fenomen sayıla bilərmi? Ümumiyyətlə,